İstifadəçilərini hər zaman sevindirən Braun, bu səfərdə digər modellərindən 30% daha yüngül, yüksək keyfiyyətli bir blender ilə qarşınızdadır. 600 Watt Braun MQ535 blenderi ləziz təamları, sosları, smoothie-ləri hazırlamağınız üçün idealdır. Komponentlərə əl blenderi, 0,6 litr həcmində fincan, vençik və doğrayıcı daxildir. Əl blenderi ikili başlıqlı paslanmaz poladdan olan bıçaqları ilə qidaları mükəmməl şəkildə püre halına gətirir. 0,6 litr həcmində fincanda vençik vasitəsilə kremləri, yumurtanı asanlıqla çırpa bilərsiniz. İstehsalçılarının iddiasına görə, doğrayıcıda 10 saniyədə əti, 7 saniyədə isə tərəvəzləri doğramaq mümkündür. Məhsulun ən üstün özəlliyi təhlükəsizliyi təmin etmək üçün tətbiq edilən splash control funksiyasıdır. Funksiya sayəsində blenderdə qidaların sıçramasının qarşısı alınır. Blenderin sürətini qidanın növünə uyğun artıraq və ya turbo rejimi ilə maksimum gücdə istifadə etmək olar. Müxtəlif funksiyaları özündə cəmləşdirən bu blender mətbəxiniz üçün optimal seçimdir.